Ey Allah, sen özün şahit bol. Biz Xitaydan başqa millətimiz, vətənimiz və itiqadımızdan ibarət bu üç qimmətimizə çəkilməğanlara qarşı qəti düşmən pozisiyasidə bolmadıq. İçimizdəki öz millətinin qimmət qarışı və müqəddəslərə zəhərxəndilik uruqını terib, suğurub köklətiyatqanlarga mı milli mənfəətimiz üçün davayımızdan palaketlərə qurban bolub getməsligi üçün islah qılış, madara qılış və yarışış yolunu səmimilik bilən tutub gəldik. Bizni yaman qərəzlik, naçar illətlik, nadan və dəva əxlaqıdan məhrum kişi və qoruhlarının cədəl macrağı söyrəb girişki urunuşlarıqı mı layıqı da cavab verib, toqunuşmasdan səvir və təmkillik bilən ötküz və tişki tirişdik. Bugünkidək milletimiz yokuluş girdabıqı kilib qalğan tragediyalik bir doqmuşdu turvatqan səzgür bir peyitdi mu, bu xil unsurlar Xitay virusu da mu bəkirək ədəb getdi. Təşkilatlar və milletimizdən birdək tirişçallıqı və xalqara siyasi vəziyyətinin dəvayımızğı paydılıq liniyəgi yötkülüşü nəticisi də dəva künsiri xalqaralışıvatqan bir altın dəvirgi qədəm qoydu. Özlərini millətdən və millətnin qımmət qaraşlarıdın üstün körüdüqallar və şaykeleri özlərinin xiyal dünyası da yartıb alğan süni əndişə və ənsizlik qarançıqlarıqı tayınıb, millətini əyibləş və millətnin səzgür qımmət qaraşlarını xalıqancı tövən çüşürüş, özlərki dəvanın yönülüşünü burmulaş qatarlıq qılmışları bilən içki qutupluşuş və millət və dəva sepini paydasız toqunuşlarına əsəbilik bilən söyrəb əkilişki yol içişi vatıdı. Məyli ғərib bolsun, məyli şərx bolsun, Xitaydan başqa heç qandaq küç və siyasi tərəb Şərq Türkistan xalqının siyasi iradəsi, dini itiqadi, kültür və milli kimliki xaslıqıqa şərt qoyğını, çəklimi bekitkini, ya ki terrorluq və radikallıq qatarıdı sanığını yox. Məlum küçlərini ilahlaşdırıb, şularının təlipi bu içi milletini özgürüşkü zorlaş və təhdid seliş, əməliyyatı ideyədiki məqlubiyyət, andiki püçəklik, siyasətdiki cahillik və əxlaqdiki buzuluşunun işbadısıdır. Ölümalar, ziyalilar, cəmaət ərbabları, təşkilat rəisləri, yolbaşçılar və əziz milletimizini birgi qol tutuşub, məngülük düşmənimiz Xitayının dəva sepimizini yemirib taşlaş və mücadilimizdən ulunu boşdub, siyasi hərəkətimizdən içini bekarlab, pütülləy təsir küçümüzünü yoxutub tügütüvətiş xayisiqi xizmət qıldıqan urunuşlarına səzgürlük bilən vaxtıdı pozisiyə bildirib, dəva qorğınımızdan müstəhkəmlənişi kapalətli qılışqa səblərimizdiki kesəl köpələrini süpürüb daşlaydıqan çarı və tədbirlərini qollunuşda özümüzgü çüşkən məsuliyyətini ada qılışqı çağırıq qılımən. Hidayetullah Oğuzxan, Xalqara Şərq Türkistan Təşkilatları Birlik Rəisi,